Ermənistanın təxribatına baxmayaraq, işğaldan azad olunan ərazilərdə insanların rahat yaşayışını təmin etmək üçün görülən işlər sürətlə davam edir. Təbii ki, doğma torpaqlarına köçən vətəndaşların işlə təminatı, məşğulluq səviyyəsinin artırılması da mühüm əhəmiyyət kəsb edir. Təsadüfi deyil ki, bu məqsədlə Zəngilanda ilk dəfə əmək yarmarkası keçirilib. Bugün Ağalı kəndində bura köçürülən sakinlərin məşğulluq səviyyəsinin artırılması istiqamətində işlər görülür və elə bu istiqamətdə də bugün burada əmək yarmarkası təşkil olunub ki, burada yaşayan sakinlərin işlə təmin olunması asanlaşdırılsın. Yarmarka kənd sakinlərinin böyük marağına səbəb olub. Burada müxtəlif sahələrə aid iş yerləri təklif edilib. Mən özüm Ağalda işləyirəm, işlə təmin olmuşam, çox sağ olsun devlətimiz. İndi də qızım üçün bir münasib iş axtarıram ki, qızımı işlə təmin edirəm. Bugünkü əmək yarmarkası çox gözəl, operativ təşkil olmuşdur. Mən də bir ex-kitabxanaçı olaraq bunu demək istəyərdim ki, belə yarmarkaların təşkil olunması Zəngilan rayon sakinlərinin üçün çox əlverişli, əhəmiyyətli olar. Yarmarkada dövlət müəssisələri ilə yanaşı, özəl sektordan da vakansiyalar təqdim edilib. İş axtaranlardan 22 nəfər təklifləri dəyərləndirmək üçün işə götürənlərlə ilkin razılıq əldə ediblər. Növbəti mərhələdə onlar istədikləri sahələr üzrə işlə təmin ediləcəklər. 26 işə götürən üzrə 253 vakansiya çıxarılıb. Bu vakansiyalar üzrə əmək haqqı intervalı 400-1500 manat arasındadır. Və əmək yarmarkasına müraciətlər çoxdur, intensivdir. Mütəmadi xarakter daşıyır. Çünki vətəndaşlar mütəmadi olaraq əmək yarmarkasına gəlirlər və əhval-ruhiyyət çox yüksək səviyyədədir. Hətta elə vətəndaşlar var ki, onlar iş axtarandılar. İş axtaran, yəni iş yerləri var. Onlar iş yerlərini yüksəltmək üçün yüksək əmək haqqı və yaxud da ki, onlara münasib işlə təmin olmaq üçün də müraciət edirlər. Qurum rəsmisi onu da əlavə etdi ki, azad edilən ərazilərdə bu tipli yarmarkaların təşkili bundan sonra da intensivləşdiriləcək. Qasım Xulufu, Zamin Səfquliyev, İTV Xəbər, Zəngilan.